Bu 70-80-ci illərin texnikasıyla bunlar nəyə nail olacaqlar? Sonuncu texnikalarını 2019-cu ildə modernləşdiriblər. Elə də güclü bir texnikaları yoxdur. Yəni bütün bu texnikaların fonunda İran kimi əzələ nümayiş etdirir? Mən tutaq ki, Türkiyə ilə sərhəddə keçirilən təlimləri deyirəm. O texnika ilə NATO texnikasını ümumiyyətlə müqayisə olunmaz dərəcədədir. Yəni, baxanda həm o texnikanın texniki göstəriciləri, həm o texnikanın ən müasir tələblərə cavab verməsi. Ona görə Azərbaycanla sərhəddə təlim keçirdiyi 50 min real sıraya insan qoyduğu və bir o qədər də hazır olması ilə bağlı tapşırıqlar verdilər, nəyə nail oldular. Bir sözlə, yəni bu təlimləri mən belə başa düşürəm ki, yəni biz ayaq üstə, bizim də gücümüz, yəni yetərincə qədər kimi mesaj kimi əgər səsləndirilirsə, İran çox böyük səhifə yol verir. Ömrün dünyada çox şeylər dəyişir, İranda da dəyişir. İranın bütün bu represiv addımları, bu qadınlara qarşı, mülki insanlara qarşı, o cümlədən qonşularına qarşı, bu hamısı İranın ziyanına işləyir, dəyərli Sevinç xanım, hörmətli izləyicilər.